Uşaklar, siz bizim kitaphanamıza hoş gelmişsiniz. Bugün sizin için biz oxu saatı təşkil etmişik. İndi isə Gülay sizə Qoğalın nağılını oxuyacaq. Biri var idi, biri yox idi. Bir baba ilə nənə var idi. Bir gün baba nəniyə deyir ki, qoğal bişir. Nənə həvəslə xəmir yoğurmağa başladı. Xəmirdən qoğal hazırlayıb onu xamaya batırdı. Yağda qızartdı və soyması üçün pəncərənin kənarına qoydu. Bir az keçdikdən sonra qoğal dığırlanan ayaq pəncərədən masaya, döşəməyə, qapıya doğru, oradan da eşiyə otların üstünə artırmaya, oradan da həyətə, darvazaya, uşaqlara dığırlanmağa davam etdi. Yolda qoğal dovşana rast gəldi. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Məni yemə, ay dovşan, sənə mahnı oxuyaram, dedi və oxumağa başladı. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, babamdan qaçmışam, nənədən də qaçmışam, səndən nə var qaçmağa, deyib dığırlanaraq qaçdı. Qoğal biraz da dığırlandıqdan sonra yolda canavara rast gəldi. Qoğal, ay qoğal, mən səni yeyəcəyəm, məni yemə canavar qardaş, sənə mahnı oxuyaram, dedi və oxumağa başladı. Umdum qoğal olmuşam, süd ilə yoğrulmuşam, babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam, səndən... Deyib dığırlanaraq qaçdı. Qoğal bir az da dığırlandıqdan sonra yolda aya rast gəldi. Qoğal, ay qoğal, mən səni yeyəcəyəm, məni yemə, ay qardaş, sənə mahnı oxuyaram, dedim və oxumağa başladı. Umdum qoğal olmuşam, süd ilə yoğurmuşam, babamdan da qaçmışam, nənəmdə də qaçmışam, dovşandan da qaçmışam, canavardan da qaçmışam, səndən nə var qaçmağa, deyib dığırlanaraq. Yenə də qaçdı. Qoğal bir az dığırlandıqdan sonra yolda tülküyə rast gəldi. Qoğal, ay qoğal, sən nə qəşəngsən. Qoğal isə oxumağa başladı. Umdum qoğal olmuşam, süd ilə yoğurmuşam, babadan da qaçmışam, nənədən də qaçmışam, dovşandan da qaçmışam, canavardan da qaçmışam, aydan da qaçmışam, səndən nə var qaçmağa? Tülkü dedi, nə gözəl mahnıdır bu, amma qəşəng qoğalım mənim, mən qocalmışam, pis eşidirəm. Sən gəl otur mənim burnuma və mahnının burada oxu ki, yaxşı eşidim. Qoğal tülkünün burnunu turlandım və mahnısını yenə oxudu. Çox sağ ol, qoğal.